Bir gün əvvəl Baku TV-nin qarajda zibil içində yaşayan Aşıq Məhbubə Musayevanın yaşayışını işıqlandırmağı mətbuatda böyük səs-küy doğurub. Aşıq bildirib ki, maşın vurduqdan sonra iş qabiliyyətini itirib, çarəsizlikdən sazını da satıb. O, həmçinin Aşıq Zülfiyə İbadovanın adını çəkərək kömək üçün ona müraciət etmək istədiyini bildirsə də, utandığından etmədiyini deyib. Aşıq Zülfiyə İbadova bildirib ki, o xanımın qızına restoranında iş vermək istəyir. Sözün düzü mən bu xanımı tanımadım, Məhbubə adında Aşıq tanımıram. Amma onun qızını öz restoranımda yanımda işe götürmek istəyirəm. Ailəvi məkandır. Yeri gəlmişkən o da o restoranda işlədiyini bildirib. Qoy elə öz yanımda olsun, hər cür şərait yaradaram onun üçün. Yaxın dostlarımız da ona hörmət edər. Ən azından günə 30-40 manat evinə pul apara bilər. İstəsə aylıq 1000 manat da pul qazana bilər. Çünki bizdə avsiyantlar pis qazanmır. İşimiz axşamdan axşama olur. Çətin işimiz də yoxdur ki, deyim onun üçün ağır olsun. Qızı sabah gəlib mənimlə görüşsün. Xanım Aşıq bildirib ki, toylar azalıb. Bu da onların maddiyyat mənfi təsir göstərir. Toylar ümumiyyətlə azalıb deyərdim ki, yox dərəcəsindədir. Kiminlə danışıramsa, hamı da vəziyyət belədir. Bir ayda iki toy olur ya olmur. İmkan vermirlər ki, restoranda işlədəsən. Günü gündən ərzaqın qiymətini də qaldırırlar. Bugün restoran üçün quzu ətini 16 manata alırsan, sabah 18 manat olur. Bunu bu qiymətə alıb kiməni yedirəsən? AGT də icazə vermir ki, bazar turşusundan pendirdən alıb istifadə edəsən. Gərək ağzı bağlı turşular, ərzaqlar olsun. Bu dəqiqə vəziyyət çətindir. Ümumiyyətlə hamıda vəziyyət çətindir. Adamın əli hər şeydən soyuyub. Türkiyədəki zəlzələ də bizə çox pis təsir edir. Xalqın vəziyyəti yaxşı olanda sənətkar da yaşayır. Sənətkar da yaşadan xalqdır, deyə Aşıq bildirib.